Vladimir Putin Dövlət Dumasının fraksiya rəhbərlərini qəbul edərkən maraqlı anlar yaşanıb. Belə ki, Valodin, Zyuganov və digərlərinin iştirak etdiyi görüşdə hər kəs var gücü ilə dövlət başçısını çox sevdiyini sübut etməyə çalışıb və inanılmaz jestlər ediblər. Ən maraqlı davranış isə Kommunist Partiyasının rəhbəri Gennadi Zyuganovdan gəlib. Zyuganov Putini xeyli tərifləyəndən sonra tarixə müraciət edib. Çar 3. İvan Kremli, 1. Pyotr Peterburgu, 3. Aleksandr isə Trans-Sibir dəmir yolunu tikdi. Bu anda Vladimir Putin söhbətə müdaxilə edib, deyib ki, bəli, mən də dünən Şimali Divində açılışında iştirak etdiyim bir sualtı qayığa Çar 3. İvanın adını verdi. Zyuganov Putinin sözünü müaşirənə şəkildə kəsərək deyib ki, elə mən də buna gəlmək istəyirdim. Axı sizi 15 dərəcə şaxtada ora baş açıq kim bıraxmışdı? Müharibə vaxtı Ali Başkomandanın can sağlığı bütün millətin sağlamlığı deməkdir. Buna görə də mən onları qətiyyətlə qınayıram. Bu yerdə çarəsiz qalan Putin bu qeyri-adi jestin müqabilində təkcə bunu deyə bilib ki, bu qınağın bir hissəsini də mən öz üzərimə götürürəm. Yazıq daha nə desin? Çünki Zyuganov az qaldı desin ki, mən sizi sizin özünüzdən daha çox istəyirəm.